Xarici şirkətlər və yerli şirkətlər burada işləyən, onlar Azərbaycan qanunlarına hörmət etməlidirlər. Hörmət etməyəcəklərsə, onların fəaliyyəti burada mümkünsüz olacaq. Baxmayaraq ki, pay bölgüsü haqqında saziş əsasında xarici investor Qədəbəydəki qızıl yataqlarını istismar edir. Baxmayaraq ki, uzun illər burada çalışır. Azərbaycan qanunları ekoloji tarazlıq bütün bunlara hörmət edilməlidir. Və onu da bildirməliyəm ki, bizim dövlət şirkətimiz Azergold, o da qızıl yataqları istismar edir. Amma mənə verilən məlumata görə o sahədə bütün ekoloji normalara riayət edilir. O cümlədən yerli icmalarla təmaslar qurulub, müxtəlif humanitar aksiyalar keçirilir, insanlar kütləvi sürətdə işə cəlb edilib. Bax, bu yanaşma Azərbaycan şirkəti tərəfindən göstərilən yanaşmadır. O yanaşma isə xarici şirkətin tərəfindən göstərilən yanaşmadır. Bu dözülməzdir və xarici şirkətin nümayəndələri də dəvət edilməlidir. Əgər bugünə qədər dəvət edilməyiblərsə Nazirlər Kabinetinə, onlar izahat verməlidirlər. Və yenə də deyirəm, bir həftə ərzində mənə və ictimaiyyətə məlumat verilməlidir. Orada təbiətə, insanların sağlamlığına zərrə qədər təhlükə varsa, o fəaliyyət dayandırılmalıdır. Və salam.